Musa harda varsa Sabir Rüstem Han da orada var. Hem işe olup hem işe de olsun arzu ederim. Aziz dostlar, çok hürmetli hanımlar ve beyler. Bugün bizim edebiyatımızın doğrudan da bayramıdır. Çünkü tahminen yani bütün öten əsrin ikinci hissesi ve bu əsrin de 20 ile yakındı. Azerbaycan sözüne, şehrine, edebiyatına, namusuna, şerefine hizmet edilen ve şehrimizin bayrağını yükselden bir şairimizin, dostumuzun, kardeşimizin 80 yaşını qeyd edirik. 80'e çatmaq elə belə iş deyil. Ama tabii ki buyunuzda yaşayan adam için 80 o kadar da çok değil. Musa Yağub hakkında tabii ki çok yazılıb. Ben de yazmışam. Ben bir Məmməd Araz sözünün sehri yazmıştım. Bir de Musa Yağub sehri yazmışam. Böyle bir məqaləm vardı. Musa Yağub'un şehri sözü doğrudan da sehirli sözdü. Ve şehir poeziya aslında bu şehri itirende şehirden çıkır. Şehir edebiyat birazca da sehirdi. O herkesin yani görmedi. Yalnız ilhamdan gelen bir möcüzedi ve Musa Yağub'un şehirleri bu möcüzelerin içerisinde bu möcüze seviyesindedi. Ben 61 təxminən her 10 ildən bir, 5 ildən bir Musa Yağub'un yubileylerini qeyd edirik. 50 yaşından beri benim yadımdadır. 50 yaşında İsmail'de qeyd eləmişdik. Bəxtindən yazın gözəl günlərinə düşüb. O yadımdadır ki, Tofiq Bayramı Bədov bulağından yola salırdı. 50 yaşı qeyd eləmişdik. Gözəl bir məclisdən sonra Tofiq də ayrılıb gəlmək istəmir. Deyir, Musa, məni hara yola salırsın? Deyir, haradan gəlmişsən ora? Deyir, hara, yəni Bakıya? Deyir, nə var yox xaraba Bakıda? Gəlmişəm, qoy qalaq. 50 yaşında, 60 yaşında qeyd eləyək, sonra gedərik. Yəni hələ bir 10 ildə qalmaq istəyirdi. Allah yəni bizə imkan verib indi 50 yaşdan 80 yaşa kimi gəlib çatmışıq. Amma mən hər 5 ildən 10 ildən bir Musa qardaşıma yazdığım sözlər var. Bu görüşdən əvvəl təxminən onları belə vərəqlədim, gözdən keçirdim hansı qalıbsa. Gördüm təxminən bu gün deyəcəyim sözü 20 il bundan əvvəl də demişəm. Çünki bu 20 ildən Musa daimi yüksələn bir xəttlə gəlib və 80 yaşında onun ilhamı əslində 20-25 yaşlı bir gəncin ilhamından heç rəyinə seçilmir. Əksinə daha da coşqundu və o dağ çayları kimi. Bugün mən doğrudan da qəzetlərdə, jurnallarda oxuyan şeylərini oxuyuram Musanın və görürəm ki, Tanrıdan gələn vergi, Tanrıdan gələn qismət heç vaxt onu yolda qoymayıb və bundan sonra da koymayacak. Bizim Babadağ mənə çok deyirdi Babadağ. Ondan gitmeye kismet olmadı. Özüm gittim bir iki defa. Bir Babadağ müqəddəs bir dağdı ve bura belə deyim halallıqla ve hoş niyetle gedənleri dağ özü çekip aparır. 8 saat yuxarı kalkırsan. Ama niyeti ayrı olanlar yarı yolda kalır. Benim nəzərimdə, benim təsəvvürümdə Musa Yağub şehrimizin bir, yani bir Baba Dağ zirvesi var, kutsal bir zirvedir. İndi şehrimizde de bir Musa Yağub zirvesi var ve benim gözümde o da kutsal bir zirvedir. Edebiyatımız zengindir, çok şairler var. Ama herkesin bir yeri var ve əvəz olunmur, heç kimin yerini tutmur. Ama Musa Yağub benim gözümde, bilirsiniz, her dövrün şairlerinin faciəleri var. Musa Yağub da müəyyən faciələrdən keçib. Amma Musa Yağubun şeiri siyasi çirkablara bulaşmamış bir şeirdi. Arada bir geldi məclisə, sonra yazmışdı onu. Üç adam biz bir doz verib qatdılar bu xora məni. Çox tez o xordan ayrıldı getdi. Və onun bütün şeirleri əslində doğrudan da bir külçə kimi, bir dağ çayı tərtəmizdi. Və bu təmiz ruhunu qoruyub saxlayıb. Bir də bir şey var ki, deyirlər, indi hamımız deyirik, ben de deyirəm, Musa Yağub təbiət şairidir. Ama Musa Yağub həm dağların, nə bilim, torpağın, vətənimizin şairidir,
həm də insan təbiətinin şairidir, həm də cəmiyyətin təbiətinin şairidir. Musa Yaqubun şeirlərində bugünkü Azərbaycan həyatının bir dənə eybəcərliyi, bir dənə deyək ki, həm gözəlliyi, həm eybəcərliyi, həm sosial bəlalar, həm vətəndaşlıq ağrıları, Qarabağ yazır, Qarabağın nəyi deyirsiniz, nəyi bizimdir. Yəni elə bir vətəndaşlıq ağrısı, elə bir siyasi, nə bilim, ictimai dərd yoxdur ki, o bu təbiət şairinin şeirlərində əsri tapmasın. Onda bunun nəyi təbiət şairi? Bu başdan başa bir vətəndaşlıq ruhu ilə, qeyrəti ilə yoğrulmuş şairdir və onun bütün təbiət şeirləri əslində vətənin dərdlərini və vətənin faciələrini göstərməyə xidmət edir. Ona görə də Musa Yaqub ilhamı ona görə qurumur, heç vaxt qurumaz. Çünki təəssüf ki, bugün bizim həyatımız şeirdən, poeziyadan çox-çox uzaqdır. Bugün şair olmaq son dərəcə böyük bir, nə bilim, fəvqəladə qeyri-adi bir güc istəyir. Çünki cəmiyyət şeirdən uzaqlaşır, cəmiyyət poetik ruhu itirir, cəmiyyət maddiyatçılığa başqa yönə gedir. Təsadüfi deyil ki, bir dənə erməni gədəsi gələndə, deyək ki, Filip Kirkorovdur, nədir, 26 min nəfərlik bir salonda ona yer verirlər və dolur başdan ayağa, amma bir dənə Cənubi Azərbaycandan, Təbrizdən bir saz ustası gələndə, özümüzün bir müğənnimiz gələndə ona Bakıda yer tapa bilmirik. Bunun adı nədir? Onun adını mən bilmirəm. Amma və ona görə də mən Anar bəyə təşəkkür edirəm bugünkü məclisdə iştirak edir. Bu məclis Musanın dostlarının məclisidir və İsmaili də keçirir. Fərqi yoxdur, hara olur olsun. Məmməd Araz deyirəm yığışaq muğanın düzünə, deyirəm kəpəz də kürsümüz olsun. Niyə də gəlməsin hər kəs bu günə, niyə də umumuz küsümüz olsun, deyirəm yığışaq muğanın düzünə, deyirəm kəpəz də kürsümüz olsun. Musa Yaqubun şeir axşamında, bayram axşamında, 80 illiyində əslində gərək biz bir böyük düzə yığışaq və kəpəz kimi kürsümüz olsun, onu İsmaildə inşallah bu sözü təşkil edər. Mən şair qardaşımə sözlərimi verdiyim ünvanda yazmışam. Amma Musa haqqında şeir olun, bir dağdağan körpünün obrucunda dağdağan ağacı var. Yazmışdım ki, sən deyilə dağdağan kimi müqəddəssən, gələk sənin də barmağına parça bağlayaq. Amma sonra Musa haqqında başqa yazılar da yazdım və hətta bir şeir də yazdım, amma şeir bir də gördüm ki, poemadır. Və mən də o poemanı bir tək oxuya bilmərəm, amma bir parça ondan oxuyacam, çünki bu da bir fürsətdir. Qəzetdə yazmışdı, soruşmuşdular, haradasan, yazmışdı buyunuzluyam. Bizim işimizin, gücümüzün çox vaxtında paxırlığım tutdu bu gedib buyunuza, biz Bakıda yanırıq. Onda yazdım ki, deyək ki, sən gedib buyunuz kəndində soyuyan ocağı qızdıracaqsan. Gecələr gözünlə ay işığından, sözünlə ilhamdan asılacaqsan. Kəndə soraq düşdü, canlandı həyət, bəs Bakıda qalan dostlar nə eləsin? Seyrələn məclislər, kəsilən zənglər, ləzzəti azalan tostlar nə eləsin? Laf elə ucaldın ay səhrasına, elə bilirsən ki, yer əl çəkəcək. Düz ol, müqəddəs ol, Peyğəmbər kimi qeybət yorulacaq, kər əl çəkəcək. Sənin getməyinlə işlər düzəlməz, özünü qurtardı millət ki qalır. Bakı civarında, bağlar başında, işgəzən bazarı zillət ki qalır. Bizim əlimizin düz olmağı ilə yetimin saçları tumarlanırmı? Mən də çıxıb gedim hamar kəndimə, millətin yolları hamarlanırmı? Həminki buyunuzdur, ulduz deyil ki, hər fəsli gözəldir, qarşılayacaq. Bakıdan qaçmağa nə var, əzizim? Bəs onun dərdindən hayana qaçaq. Bəs bu toranlığın sonu nə olsun? Onu kim çıxarsın gün işığına? Bu Farsın, Ərəbin Allah adına işğal niyyətini din işığına? Bu qədər qaraçı, araçı gəlir, yetərmi? Lapdaş da qoyruzu olsun. Gərək düyünlənsin fəhrə yumruğu. Gərək baş kəndində buynuzu olsun.
Dünya silkelensin addımımızdan, dostlar dikelsinler yine nər kimi. Biz her güzlü hamı görsün ki, Bakı silahlanıb İskender kimi. Gör ne gözellikdir buynuz meşesi, kim sındıra bilər onun barını, eybi yok, koy bəzi aligarkların kızıla tutsunlar buynuzlarını. Senin her nəğməndə əsker qeyrəti, bir ordu qurumsan ömrün uzunu, buynuzsuz yaşamaq isteyen millet silaha çevirsin, çevirsin söz buynuzunu. Belki kabinetler rahatlığından rahatlığını buynuza keçirək günün birində. Belki nazirleri dil öyrənməyə buynuza köçürək günün birində. Meşə nazirliyi köçsün meşəyə. Kötüş qəbristanı ağlamaq istər. Şorlaşan torpaqlar yer məmurunu bir gün su həsrəti saxlamaq istər. Görsünlər üstündə isti əl olan torpaq getirməkdən yorulmayacaq. Şair öz elindən verişmədikcə nəğməsi heç zaman qırılmayacaq. Baş nazirin müavini, bağ yazısı